Təsəvvür edin ki, sizin də restoranınız var, mənim də restoranım var. Deyək ki, sizin də toplam 5000 nəfərdən ibarət daimi müştəri bazanız var, mənim də 5000 nəfərdən ibarət müştəri bazam var. Deyək ki, biz sizinlə razılaşırıq ki, siz öz müştərilərinizə mənim restoranın kartını verirsiniz, mən də öz müştərilərimə sizin restoranın kartını. Beləliklə, biz öz müştərilərimizi bölüşdürmüş oluruq və nəticədə siz də əlavə müştərilər qazanırsınız, mən də. Yəni, ikimiz də qazancı çıxmış oluruq. İndi isə bunun əksini fikirləşin. Təsəvvür edin ki, mən girirəm sizin restoranın Facebook səhifəsində və müxtəlif yerlərdə sizin restoran haqqında çox pis bir rəy yazmış oluram və yeməklərinizin necə bərbad olduğunu və yeməklərdən zəhərləndiyimi yazıram və beləcə siz müştəri itirirsiniz. Sonra da ümid edirəm ki, sizin itirdiyiniz müştərilər necəsə bir tilsim olacaq, mənim restoranıma gəlib müştəriyə çevriləcəklər. Siz də bundan xəbər tutursunuz və girib siz də mənim restoranım haqqında çox pis şeylər yazırsınız. Nəticədə nə olur? İkimiz də uzun müddət çalışmaqla qazandığımız reputasiyamızı itirmiş oluruq və hər ikimiz uzmuş oluruq. Uğurlu insanların dördüncü vərdişi hər iki tərəfin qazanmağını fikirləşməkləridir. Fikirləşməyin ki, rəqibinizin uzmağı sizin udmağınız deməkdir. Sizin udmağınız üçün mütləq deyil ki, kimsə udursun. Çalışın həmişə özünüzlə yanaşı, digər tərəf də qazansın. Belə olan halda hər ikiniz uzun müddət boyu daha çox qazanmış olacaqsınız. Yadınızda saxlayın ki, müsbət birlə mənfi bir üst-üstə gələndə cavab sıfır eləyir.